Ayın 19'unda Müdafiye Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda Məntəqəsində xidməti müşavirə keçirilib. Müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, Nazirliyin baş idara, idarə və xidmət rəisləri eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər də cəlb olunub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin səsləndirdiyi artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq fikirlərini müşavir iştirakçılarına çatdıran Müdafiə Naziri şəxsi heyətin mənəvi, psixoloji və döyüş hazırlığı səviyyəsinin yüksəldilməsinin vacibliyini qeyd edib. Nazir döyüş növbətçiliyinə cəlb edilən hərbi qulluqçuların sayılığının artırılması, həmçinin bölmələrin maddi-texniki təminat imkanlarının daha da genişləndirilməsini tapşırıb. Azad edilmiş ərazilərdə, o cümlədən Ermənistan-Azərbaycan dövlət sərhədindəki son vəziyyəti təhlil edən Müdafiə Naziri gərginliyin artırılmasına görə məsuliyyətin Ermənistanın üzərinə düşdüyünü bildirib. Nazir Ermənistanın silahlı qüvvələrinin ehtimal olunan təxribatlarının qarşısının alınması ilə əlaqədar komandir rəis heyətinə göstərişlər verib. Mühəndis istehkam işləri və qoşunların mühəndis təminatı tədbirləri ilə maraqlanan General Polkovnik Həsənov xidmətə döyüş fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib.